Əziz xalqım, hörmətli hüquq müdafiəçiləri, jurnalistlər, blogerlər və ictimai fəallar. Mən Rzayev Elxan Əskəroğluna qarşı istintaq və məhkəmə orqanlarının törətdikləri qanunsuz əməlləri və ağır cinayətləri ölkə prezidentinin, baş prokurorun, ombudsmanın diqqətini çatdırmaq üçün bu məlumatı maksimum paylaşmağı və vəkilim Mustafa Zadə Ruslan Əsəbəli oğlu ilə əlaqə yaradıb məhkəmələrində iştirak etməyi sizdən xahiş edirəm. Cənab Prezident, məlumat üçün bildirəm ki, 2008-2015-ci illərdə sürücüm Ambardarım hüquqi nümayəndəm olunmuş sabiq polis Hüseyin İlyas Ağaşükürovlu bir qrup fəhlən və işçilərimlə əlbir olub, külli miqdarda pullarımı və əmlaklarımı ələ keçirdikdən sonra mənə qarşı olmuş ağır cinayət əməllərini örtbasdır etmək üçün əvvəldən tanıdıq və işbirliyində olduğu Nəsimi rayon prokurorunun müavini Rauf Qasımova barəmdə sifarişlə qanunsuz cinayət işi başlatmışdır. Qeyd edim ki, mənə qarşı irəli sürülmüş qondarma İttihamlara heç nağıllarda da rast gəlinməyib. Sözsüz ki, bəyin nökərlərdən bu özəsi barədə heç kim nağıl eşitməyib. Amma prokuror Rauf Qasımov, müstəntiq Rüfət Allazov və hakim Zeynal Ağayev mənə qarşı külli miqdada dələzlik törətmiş, dırnaqarası zərər çəkmişlərdən və şahidlərdən götürdükləri xeyri müqabilində konstitusiyanı, qanunları ayaq altına alıb, nağıllarda da rast gəlinməyən asır ittihamlara qanunsuz yollarla həqiqət onu geyindirib, artıq 30 aydır ki, məni qanunsuz həbsdə saxlamağa müvəffəq olmuşdurlar. Nəzərinizə çatdırıram ki, istintaq və məhkəmələr tərəfindən mənə qarşı konstitusiyanın 14 maddəsinin, cinayət prosesi məcəllərinin isə 150-dən artıq maddəsinin tələbləri kobud şəkildə pozulmasına baxmayaraq, yenə də kiməsə qarşı cinayət törətdiyim nə istintaqda, nə də məhkəmədə sübuta yetirilməmişdir. Əksinə, dırnaqarası zərər çəkmişlər və yalancı şahidlər dəfələrlə istintaqa və məhkəməyə yalan uydurma ifadələr verdikləri tərəfindən istintaqa təqdim olunmuş 100-dən çox möhtəbər sübutlarla, o cümlədən istintaq və məhkəmə orqanlarının, ali məhkəmənin qüvvədə olan çoxsaylı qərarları ilə öz təsdiqini tapmışdır. Hakim Zeynal Ağayevin sədəbliyi ilə keçirilmiş teatr əbənizəyir məhkəmə iclasları isə Azərbaycan məhkəmə hüquq sisteminin 103-lik tarixinə əbədi qərar ləkə olmuşdur. Belə ki, iş üzrə həqiqi halların müəyyən olunmasının qarşısını almaq məqsədi ilə hakim Zeynal Ağayev əksər məhkəmə iclaslarını mənim iştirakım olmadan keçirmişdir. Nəticədə mənim müdafiə hüquqlarım, tərəflərin bərabər hüququ və məhkəmələrin obyektivlik meyarı hesabı olunan tərəflərin çəkişmə prinsipi ifrat dərəcədə pozulmuş, konstitusion hüquqlarım heçə indirilmişdir. Hələ bu az imiş kimi hakim Zeynal Ağayev məni son söz demək hüququndan da məhrum etmişdir. Belə repressiv məhkəmələr isə Azərbaycanda yalnız Hüseyn Cavid, Mikail Müşrif və Əhməd Cavad barədə keçirilmişdir. Hörmətli Prezident, barəmdəki qanunsuz cinayət işi hazırda Bakı Apellyasiya Məhkəməsinin hakimi İlqar Murquzovun icraatındadır. Nəzərinizə çatdırıram ki, hakim İlqar Murquzov da istintaqın və birinci instansiya məhkəməsinin mənə qarşı olmuş cinayət əməllərinə kobud qanun pozuntularına bilərəkdən göz yumur, hər dəfə məni müxtəlif üsullarla aldadıb, müdafiə hüquqlarımı pozur, iş üzrə həqiqi halların müəyyən olunması yönümündə qəsdən heç bir araşdırma aparmır, cinayət prosesi məcəllərinin tələblərinə zidd olaraq vəsadətlərimi təmin etmir. Hakim İlqar Murquzovun iş üzrə qəbul etdiyi ilkin qərarlar da onu deməyə əsas verir ki, apellyasiya baxışı formal xarakter daşıyır, hakimin məqsədi barəmdəki qanunsuz hökmü qüvvədə saxlamaqdır. Çünki günahsızlığımı istintaq və birinci instansiya məhkəməsi tərəfindən mənə qarşı törədilmiş ağır cinayət əməllərini təsdiq edən çoxsaylı qanunu əsaslandırmış vəsadətlərimə, eləcə də barəmdəki cinayət işinin qanunsuz qondarma qərəzli olduğunu birbaşa təsdiq edən Ali Məhkəmənin barəmdəki 27.11.2017-ci tarixli qüvvədə olan qərarına da 3 aydan artıqdır ki, hakim İlqar Murquzov heç bir münasibət bildirməmişdir. Halbuki pozulmuş hüquqlarımın və qanunun mənafelərimin bərpasından yönəlmiş vəsadətlərimizlə dərhal qərar qəbul olunması qanunla hakimin ən əsas vəzifə borcudur. Bütün qanunsuzluqlara, haqsızlıqlara ağır şəkər və təzyiq xəstəsi olmama baxmayaraq, istintaqın və məhkəmənin mənə qarşı olmuş və hazırda da davam edən ədalətsizliyinə etiraz əlaməti olaraq bugündən ölüm acılıq aksiyasına başlayıram. Tələbim apellyasiya baxışının məhkəmə istintaqı ilə aparılmasıdır. Çünki apellyasiya baxışı obyektiv istintaqla aparılsa, qısa zamanda günahsızlığımı sübut edib bəraət alacağım. Yetər ki, məhkəmədə ədalət, şəffaflıq bərpa olunsun. Hörmətli Prezident, məhkəmədə obyektivliyin təmin olunmasına köməklik göstərəcəyinizə ümid edib, əvvəlcədən sizə öz minnətdarlığımı bildirirəm.